Thank you. ピー。<noise> <noise> Только самолюбивый и амбициозен, что признавать свои ошибки ты никак не хочешь. И это очень плохо. Salam, xoş gördüyü sizləri, dəyərlı izləyiciləri, dostlar. Docubaku Azərbaycanın ilk müstəqil beynəlxalq sənədli film festivalıdır. Və artıq 4-cü ildir ki, sizin görüşünüzlə gəlirik. Dəyərlı kinoseverlər, bu cəmiyyətin üçün düşünürəm ki, bir uğurdur. Və bu münasibətlə hər birimizi təbrik edirəm. Ona görə ki, sənədli film özünü kənərdən seyr etmək üçün ən vacib vizual sənət növüdür. Rəngsimsal Dünyanın sınırlarını genişlendirerek bu yıl size takdim edeceğimiz filmler vasıtasıyla sizi değişmeye davet ededik. Eee ona göre ki bu yıl il diğerellere nispeten düşünmeye, özümüze sorular vermeye, değişmeye daha çok vaktimiz var. İncisenatın diğer növləri kimi eee festival da insanın özünə dərk yolunda bir beləçidir. Festivalın qurucularından biri kimi özümü şanslı sayıram və fürsətdən istifadə edib ə, festival üzərində işləyən bütün komandözlərini təbrik edirəm və hər birinə təşəkkür edirəm və ə, iştirakçılara uğurlar arzulayıram ə, və sizə dəyərli izləyicilər xoş seyrlər diləyirəm. Hər il olduğu kimi bu il də festival mövzusu var, mövzu dəyişikliyidir. Ə, və düşünürəm ki, məncə daha yaxşı dünya qurmaq üçün dəyişmək, ə, səmalara yaxud köklərimizə daha yaxın olmaq üçün əsl vaxtdır, tam zamanıdır. Daha yaxşı dünya qurmaq üçün dəyişək, inkişaf edək və dəyanmayaq. Murakami demiş, ə, dance dance dance. Çox sağ olun, çox sağ ol. Məndə hamını özümə komandanamdan salamlayıram və Bu festivala göstərdiyiniz marağa görə hər birinizə xüsusi təşəkkür edirəm. İmam Murtuqçu məgamato oxunduğu bir çox şeydən bəhs elədi. Ona görə mən də çox uzatmadan yalnız öz kiçik əlavələrimi mən gərək sözü kolleqam Veronikaya vermək istərdim. Mən bu festivalın şəxsən mənim üçün və Azərbaycan da film sahəsində çalışan insanlar üçün, xüsusilə sənət film sahəsində fəaliyyət göstərən insanlar üçün nə qədər əhəmiyyət kəsb elədiyi haqqında fikirlərimi sizinlə bölüşmək istərdim. Hələ təsəllüm davam elədiyim vaxtlarda ə, belə bir xəbər oxumuşdum ki, Azərbaycanın Dokumaqı Beynəlxalq Sənət Festivalı festivalı adı altında ə, mədəni tədbir ə, fəaliyyətə başlayıb və təbii ki, o vaxt o möhtəşəm hissi ə, içimdən keçirmişdim ki, axır ki, axır ki bizdə də ə, belə bir şey fəaliyyətə başladı, axır ki bizdə də bundan var artıq. Çünki ə, eyni də bu festivalın qurucularının ağlından keçən o sual, o fikir hər dəfə mənim də ağlımdan keçirdi ə, digər festivalları əziyyət elyəndə ki bu möhtəşəm atmosferdən niyə bizdə yoxdur? Niyə ondan bizdə yoxdur? Niyə bizim ölkənimiz, bizim torpaqlarımızın rejissorları, filmmeykərləri ümumiyyətlə bu sahədə fəaliyyət göstərən insanlar bu möhtəşəm atmosferdən qismən də olsa məhrum qalmalılar? Və təbii ki, artıq o festivallardan biri hər il özünü təkmilləşdirərək, hər il inkişaf edərək Bu il 4-cü sezonu rəsmi açıq elan edir. Buna görə özümcə və sizlə təbrik eləmək istəyirəm və təbii ki, bu festivalın ərsəyə gəlməsində əməl keçən hər kəsə, hər bir əməkdaşa, bizi dəstəkləyən hər kəsə, hər bir quruma və şirkətə xüsusi, xüsusi təşəkkür etmək istəyirəm. Nəinki bu il, ümumiyyətlə bu festivalın yarandığı gündən etibarən, ideyasının formalaşdığından etibarən ə məcəlsən hər kəsə təşəkkür eləmək istəyirəm. Çox sağ olun. Və bir şey də əlavə eləmək istərdim ki, həmişə bəllidir ki, regionda, xüsusilə Azərbaycanla bu bu sənaye, bu bu sahə nə qədər inkişafdan geri qalıb. Və düşünürəm ki, bu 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 geriləməni dayandırmaq, yavaşlatmaq və bu sahəni təzədən dirçəltmək sadəcə film çəkən insanların, yəni rejissorların və filmçilərin üzərinə düşən bir iş deyil. Çünki çox insan belə düşünür ki, film çəkimlər, film çəkimlər, yəni ideya ideya istehsal olunmur. Yox, elə deyil. Elə deyil, çünki bu proses çox uzun bir prosesdir, bir çox mərhələdən ibarət prosesdir və burada ə film festivallarının rolu hədsiz dərəcə böyükdür çünki film festivalları bir film prosesinin, filmin ərsiyə gəlmə prosesinin bir ucundan digər ucuna qədər hamsında iştirak edir. Filmin ideyası ortaya atılanda onu dəstəkləməsindən ta sonda nümayiş olunub bazara çıxarılmasına qədər. Ona görə də film festivalının əhəmiyyəti böyükdür və mənə görə film festivalı müqəddəsdir. Xüsusilə də Qəbələ üçün çünki o o bu torpaqlarda, bu ölkədə heç nədən amələ gəlib və hələ də burada bir çox insan demə ola ki, könüllü olaraq fəaliyyət göstərir. belə mənim sözüm bu qədər. Demirəm bu 7 gün ərzində içsizli bizli hamımız buna əzələcək prosesdən. About this time year ago we have agreed on changes to be the main theme of dokubaku 2020 Little did we know how big these changes will be 2020 has brought us harsh new reality that has been difficult to cope with To be able to imagine tomorrow to be able to imagine how the life will go on one needs inspiration for the vision and we hope that by the films that we are bringing you you will get a bit of this inspiration. I am super grateful to all the team that has pulled 2020 Dokubaku together. It has been like no year before. We are online and we are for free to everybody. Enjoy and thank you.